Second Karabakh War radically changed the situation. Regionda son hadiseler, 2. Qarabağ müharibəsi vəziyyəti tam değişti. Bu səbəbdən Cənubi Qafqaz üçün yeni yanaşmaya, yeni gündəliyə ehtiyac duyulur. Bu fikirləri Prezident İlham Əliyev, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin video formatda keçirdiyi Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı müzakirələrdə səsləndirib. Demək olar ki, 30 il davam edən işğal faktı səbəbindən Azərbaycan öz mövqeyini bir mənalı şəkildə bəyan etdi ki, biz ərazilər azad olunmayana qədər Ermənistanla əməkdaşlıq etməyəcəyik. Hesab edirəm ki, Ermənistanın özü də başa düşür ki, onlar çox böyük səhvə yol veriblər. Onlar vaxt itirdilər. Əgər bugünkü Ermənistandakı vəziyyətə nəzər salsaq, görərik ki, Ermənistanda müstəqilliyi qazanan zamanla müqayisədə vəziyyət daha ağırdır. Çünki bugün Ermənistanın ordusu belə yoxdur. O tamamilə məhv edilib. Ölkə 6 aydan çoxdur ki, daimi siyasi böhran içindədir. Cəmiyyətdə böyük dərəcədə inamsızlıq yaranıb. Qarşılıqlı ittiham irəli sürülür. Bəzi siyasi liderlərin ritorikası hər hansı bir qəbul edilən çərçivədən tam uzaqdır. Bir sözlə, onlar vaxt itirdilər. Onlar Azərbaycanın enerji və daşımaların inkişafı təşəbbüslərindən məhrum oldular. Və nəhayət, onlar işğal etdikləri əraziləri itirdilər. O ərazilər ki, onlara nə tarixi nöqteyi nəzərindən, nə də ki, beynəlxalq hüquq baxımından məxsus deyildi.